başlığı sevinç, sonu kədər, başlıqsız sətirlər, ölümdən betəliyim. Otağı bəzədilib antik əşyalarla, bu əşyaları dəyişməzdi o dünyalarla. Divarda patent əsərlər hər dövrə dair, Da Vinci, Michelangelo, Picasso və s. Poetik şair kitabları düzülüb rəflərə, necə ki notlar səliqə ilə düzülüb dəftərə. Bu panorama onun kiçik qalereyası, burada səslənirdi piyanoçunun hər ideyası. Otaqdakı piyaninası, nostalji xatira, sanki səsləyir onu yenə də şah əsər yarat. Həyatı aristokrat, özü pozitiv personaj, leomotiv. Otaqdakı peyzaj, piyanın üstündə lampa, tavanda plafon, abajur, primula balaca fon, köhnə gramofon, qırağa düzülmüş vallar, stem tablolar, rəsimlər, memoriallar, Beethoven, Liszt, Çaykovski, Mozart, bizə jönətəli atarın, şokolad paylayan qızı, bu patent rəsimlər, monumentallar, bu nömrlə rəng atan, orden və medallar, melodramik həyatı, prestiji, perspektivi, maestronun musiqi haqqında intuitivi, məşhur piyanoçunun əlindən neçə not süzülüb, minlərlə əsər, əlində can verib ölüb, sevimli piyaninası, klasik üslubda mevil, stol üstündə karandaş, vərəqlər portfel, çoxdan soyulmuş qəlyan və bir qutu siqar və həyatını əks etdirən maraqlı memuar. Memuarın başlığı sevinç, sonu kədər, başlıqsız sətirlər, ölümdən bitər. Onun otağımda sanki görünür mimikası, sanki hələ dəyişdirilir klasik lirikası, həyatından epizodlar memuarında, ifalar və notlar repertuarında, maestronun çəkdiyi həyat mənzərəsi, göz qırpımı kimi örtülən həyat pəncərəsi, musiqi təntənəsi, psixonotlar yayılır, harmoniyan lahənginlər və şəriyyət ayılır, qəlbləri fəthedən jest və musiqi piyaninaya olan sonsuz dərəcə sevgi, tamamlayıcı smoking, aristokrat baxışlar, hər ifanın sonunda zalı titrədən alqışlar, takkata elize, 24-cü kapris, hər bir dinləyicin ürəyində dərin izlə, piyanoçu ölmə sənətiylə yaşayır, hər bir not o ağırlığı daşıyır, yox cismi, ruhu do, re, mi, fa, solda, o sevirdi amma yox olub bizolda, bütün həyatı sanki dövr eləyir otaqda, freyən izolda, son sözü yataqda. Memuarın başlığı sevinç, sonu kədər, başlıqsız sətirlər, ölümdən betər yenə də səhnələr. Piyanoçu populyardı amma ona qalan bir otaq, bir də memuardı. Memuarın başlığı sevinç, sonu kədər,